Və anonsunu təqdim etdiyimiz süjetlə davam edirik. Paytaxtda təkcə bugün səhər saatlarında 20 avtobus gecikməklə hərəkət edib. Son günlər tez-tez müntəzəm marşrut xəttləri üzrə avtobuslar arası intervallarda gecikmələrin olduğu xəbərinə eşidirik. Həmin an deyərdik ki, hər kəsdə suallar yaranır. Axı istirahət dövrüdür. Tələbələr bölgələrdə elə Bakı sakinləri də rayonlarda istirahət edirlər. Onda bu gecikməni və sıxlığı yaradan səbəblər hansılardır? Niyə yayın isti günlərində də sərnişinlər mənzil başına çatanda əziyyət çəkirlər və ya vaxtında çata bilmirlər? Problemin nədən qaynaqlandığını öyrənməyə çalışmışıq. Bu qədər də dayanıb gözləyirəm. 45 dəqiqə, hər dəfə deyilə yollar bağlıdır. Yol probleminə, probkadadır. 160-da, 136-da Mərdəşan Abeniyə gedən marşrutlarda həmişə gecikirəmişəm. M8-də Məştəqan gənclik işləyir. Sıralar yaxşı işləyir. İndi interval 25 dəqiqə olub. Çox gözləyirik. Gələndə də minmək olmur. Qaynar xəttə zəng edirsən, hamısı deyir, baxarıq. Sürücülər isə müəyyən olunan intervalla fəaliyyət göstərdiklərini dedilər. 14 dəqiqə intervaldır bizdə. Heç bir gecikmə yoxdur. Yox, bizdə qrafik var, 10 dəqiqə ilə işləyirik. Bazı bizdədir də 5 dəqiqə, obrlər 8-10 dəqiqədir. Baxmayaraq ki, şəhər daxili müntəzəm marşrut xəttləri üzrə avtobuslar arası intervallar maksimum 5-10 dəqiqə aralığında olmalıdır. Sərnişinlər isə son zamanlar 20 dəqiqə, bəzən də daha çox avtobus gözləməli olurlar. Vahid dispetçer mərkəzinin təhlillərinə əsasən, nəqliyyat axınında yaranan sıxlıqlar avtobusların fəaliyyətinə ciddi şəkildə təsir edir və bu da gecikməyə səbəb olur. Bəzi küçə prospektlərdə avtobus zolaqlarına digər nəqliyyat vasitələrinin daxil olma səbəbindən zolaqlar öz tələbini itirmişdir. Yəni, əgər avtobus zolağına digər nəqliyyat vasitələri daxil olmayacaqsa və biz avtobus zolaqlarının əhatə dairəsinin daha da genişlənməsinə nail ola biləcək isə, bu halda təbii ki, müntəzəm marşrut xəttləri üzrə avtobuslarda günün istənilən saatlarında, həm pik, həm də qeyri-pik saatlarda daha rahat formada və müəyyən olmuş intervalla sərnişinlərimizə xidmət göstərə bilərlər. Avtobus zolaqlarına nəzarət edən qurumdan isə bildirildi ki, ictimai nəqliyyat vasitələri bəzən öz zolaqları ilə deyil, digər sürücülər üçün nəzərdə tutulan yola daxil olurlar və bu da hərəkət iştirakçılarının haqlı narazılıqlarına gətirib çıxarır. Bu məsələdə daşıyıcılar xüsusilə diqqətli olmalıdırlar. Bu hallarda avtobus sürücüləri üçün hər hansısa bir inzibati məsuliyyət də nəzərdə tutulmuyub. Bəzi hallarda isə avtobusların qrafiklərində, yəni eyni vaxtda bir neçə avtobusun dayanacağa yaxınlaşması, yolun hərəkət istiqamətlərinin bağlanması hallarının da şahidi oluruq. Hesab edirik ki, bu növ məsələlərə də daşıyıcılar diqqət yetirməlidirlər. Zolaqların sayının artırılmasına gəlincə, ekspertlər deyir ki, mövcud infrastrukturda bütün mümkünlüyü qiymətləndirilməli, bunun üçün elmi-texniki əsaslandırma aparılmalıdır. Yəni, avtobus zolağı çəkilərkən həmin yol ən azı 3 zolaqdan ibarət olmalıdır. 2 zolaqlı yolun biri avtobus zolağı üçün ayrılarsa, bu, şəhər dinamikasına mənfi təsir edəcək. Nəqliyyat axını, nəqliyyat intensivliyini, orada tıxac yaranma problemlərini, alternativ yolların hamısını nəzərə alaraq, həmin bax burada ictimai nəqliyyat üçün ayrıca həmin o nəqliyyat marşrutunu ayrıca zolaq şəklində deməli istifadə etmək olar. Qeyd edək ki, avtobus zolaqlarına digər nəqliyyat vasitələrinin daxil olması inzibati xətalar məcəlləsinə uyğun olaraq nişanın tələbinin pozulması kimi qiymətləndirilir. Bu xətaya görə də 40 manat cərimə nəzərdə tutulub. Bu növ xətalar elektron qaydada şəxsin kabinetinə yerləşdirilir. Daxili İşlər Nazirliyinin məlumatına görə, ötən 6 ay ərzində avtobus zolaqlarına daxil olan 24 minə yaxın sürücü məsuliyyətə cəlb olunub. Görünən odur ki, problemin həlli üçün ortaq məxrəc tapılmasa, cəza tədbirləri məsələnin həllində rol oynamayacaq. Ayidə Zərgərli, Cavad Qədirov, Röyal Muğanoğlu, Ayərbə Xəbər.